kitablara həsr edirsə, daha sonra o kitabların oxuculara təbliğ olunmasında ən böyük əziyyəti kitabxanaçılar çəkir. Bu baxımdan da mən sizlərə təşəkkür edirəm. Və istəyirəm ilk öncə sözü verək elə Qubad Əliyevin anasına, onu dinləyək. Çox da xüsus olaraq qeyd edir ki, Qubadın ikinci oğlu, öz adına daşıyan balası, atasının üzünü görmədi. O atasını rəsmlərdən tanıyacaq, o atası ilə onun haqqında danışılmış qəhrəmanlıq hekayələrindən fəxr edəcək. Allah səbir versin hər birinə. Bir də bir məqamı xüsus olaraq qeyd eləmək istəyirəm ki, mən bir çox şəhid ailələrini doğmuşam, bəlkə də 300-dən artıq şəhid ailəsini doğmuşam. Bu ailəyə gedəndə orada mənim diqqətimi çəkən bir məqam oldu ki, gəlin qaynana, gəlin qaynata münasibətləri doğma babadan seçilmirdi. Və o Qubadın yadigarlarına ana ata elə qol qanad gəlib sinəsinə basıb ki, doğrudan da fərqli olması bir məqamdır ki, yaxşı ki, varlar, Allah onlara uzun ömür can sağlığı versin ki, onlar yadigarlarına bu qədər dəyər verirlər. Sizə təşəkkür edirəm. Allah sizə can sağlığı versin və övladınızı sizin dilinizdən eşidək.